Herkese selamlar. Bugün ben size Bakı Kart hakkında danışacağım. Demek ki biz bu program üzerinden istediğimiz avtobusun marşrutuna bakabilirik. Bunun için istediğimiz her hansı bir avtobus nömrəsini yazarak. Tutaq 160 nömrəli avtobus. Bu 160-01 Göroğlu metrosundan Binə Qəsəbəsi Əli Səzadə küçəsini göstərir. İkinci isə 160-02 Binə Qəsəbəsi Əli Səzadə küçəsindən Göroğlu metrosuna geri dönüş edir. Tutaq ki, birincini vururuq. Və budur Göroğlu metrosundan Binə Qəsəbəsi Əli Səzadə küçəsinə qədər olan marşrutları göstərir. Rəqəmlənmiş olanlar isə dayanacaqları bildirir. Bilmək istəyirik ki, hal-hazırda avtobus hardadır. Canlı izləməyə vururuq. Bəli, hal-hazırda Binə Qəsəbəsində bir avtobus görsənir. Beləliklə, avtobusu gözləyirik. Hər kəsə uğurlar.